Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Mən sizə bu gün ingilis dilinin fonetikasını izah edəcəm. Mən Anar müəllim olaraq həm də sizin YouTube, həm də Skype müəlliminiz. Burada bu gün sizə ingilis dilinin fonetikasını bir-bir izah etmiş olacaq. İndi isə bir qıraqdan baxırıq. Gördüyümüz bu hərflər ingilis dilində, yəni birinci olaraq yazılır. Yəni əlifba sırasında birinci hərfimiz E hərfidir. Bu i hərfini biz ingilis dilində necə tələffüz edirik? Çox təbii ki, vəziyyətdən asılıdır. Bu gördüyünüz neytral, daha doğrusu kapalı ensesidir. Yəni gördüyünüz apple, yəni özündən əvvəl, daha doğrusu özündən sonra samit gəldiyinə görə biz bunu necə oxuyuruq? Apple. Yəni mal qara, daha doğrusu üzr istəyirəm, alma. Apple, alma. Sonra gəlirik grass, ot. Grass, ot niyə görə burada uzandı? Ona görə ki, özündən sonra qoşası gəldikdə i hərfimiz uzun a kimi tələffüz olunur. Burada isə görürük ball, özündən sonra qoşa l gəldikdə isə uzun o kimi tələffüz olunur. Apple, grass, ball. Stəkan sözümüz və yaxud da şüşə sözümüz var ki, glass yazılır. O da eyni ilə glass kimi tələffüz olunur. Və vəsairə bu haqda danışmaq olar. İndi isə burada görürük, baby var. Bu bizim bir hərfimizdir. Bir hərfimizi izah edərkən burada bir hərfimiz, yəni əvvəlki hərfimiz olan E hərfinin daha bir izah ilə qarşılaşırıq. Daha bir yazılışı, daha da tələffüz forması ilə qarşılaşırıq. B elə olduğu kimi Azərbaycan dilində necə tələffüz olunursa, ingilis dilində də eyni ilə B kimi tələffüz olunur. Baby deyirik. Amma burada biz nəyə fikir veririk? E hərfi burada açıq hecada necə tələffüz olunub? Baby kimi, yəni table, stolda table yazılır, amma axırdakı i hərfi oxunmadığına görə table oxunur. Burada da baby açıq hecada necə tələffüz olunub? E kimi tələffüz olunmuş olub. İndi isə gəlirik diğer sözümüzə. Body. Body nədir? Bədən deməkdir. Və yaxud da ki, təşkilat mənası da var. Body həm bədən, həm də təşkilat mənasında işlədilir. İndi isə görürük. Body, bədən. Gəlir burada və ya da təşkilat da demək olar. Bu bizim bu hərfimizin izahı idi. İndi gəlirik C hərfimizə. C hərfimiz həm S kimi, həm də K kimi tələffüz olunur. Nə zaman S kimi, nə zaman K kimi tələffüz olunur? Bu haqda da sizə bugünkü dərsimizdə məlumat vermiş olacağıq. S olaraq tələffüz olunur o zaman ki, özündən sonra gördüyünüz I hərfi, I hərfi, Y hərfi gəlsin. Məsəl üçün city. City. Sailing yazılar. Məsələn, ceiling yazırıq bura. Sailing yazırıq. Bu tavan deməkdir. Amma necə tələffüz olunacaq? Ceiling kimi tələffüz olunacaq. Yəni, ceiling. Dedik burada. Ceiling bizim şərti işarəmiz olmadığına görə burada kompüterdə, ona görə də biz bunu belə yazdıq. Ceiling, yəni əsas burada şərt nədən söhbət gedir? Ceiling, yəni i hərfindən sonra gələrək nə kimi tələffüz olundu? I kimi. Və daha doğrusu s kimi. City, ceiling. City, ceiling. Yəni və vəsairə bu haqda nümunələr vermək olar. İndi isə gəlirik bunun k kimi tələffüz olunma yerinə baxırıq. K kimi o zaman tələffüz olunur ki, özündən sonra A, O, bir də U hərfi və plus samit gələrsə, eyni zamanda samit gələrsə necə tələffüz olunacaq? K kimi. Məsəl üçün cycle, burada Y hərfi gəldi. Biz bu qaydan demişdik ki, Y hərfi burada cycle kimi tələffüz olundu. Amma samit, L samit olduğuna görə necə tələffüz olundu? Daha doğrusu K kimi. Gördüyünüz kimi cycle, cycle dövrə, cycle dövrə və vəsairə deyə bilərik. Bir daha təkrar edirəm. C hərfi o zaman S kimi tələffüz olunur ki, özündən sonra I, gördüyünüz I, I, Y hərfi gəlsin. C hərfi o zaman K kimi tələffüz olunur ki, o zaman özündən sonra A, O, U və bir də samit gələrsə necə tələffüz olunacaq? K kimi tələffüz olunacaq ki, nümunələrdən də görmüş olduz. İndi isə burada gördüyümüz kimi D hərfi var. D hərfi də eyni ilə Azərbaycan dilindəki kimi tələffüz olunur. D səsini verir. Dad, ata.
Dad, ata. Burada nə oldu? Down, aşağı. Down, aşağı. Yəni buradan bilmiş olduq ki, bu nə deməkdir? D səsini verir. Olduğu kimi heç bir fərqliliyə ehtiyac yoxdur. İ hərfi dediyimiz kimi burada verilən nümunədən görəcəksiniz ki, həm E kimi, həm də İ kimi tələffüz olunur. Elephant. Elephant. Yəni bunun ayrıca bir xüsusi qaydası yoxdur. Bu hazır sözlərin içərisində tələffüzdən ayrıca öyrənmək lazımdır ki, sözləri öyrənərək tələffüzünə fikir vermək lazımdır. Bunun çünki xüsusi qaydası yoxdur ki, niyə burada E, niyə burada İ kimi tələffüz olunur? Elephant. Yəni fil, elephant. Burada isə bed dedik, bed deyirik. Yəni nə deməkdir? Çarpayı. İ hərfi bir yerdə də oxunmur. Hansı halda? Məsəl üçün ən məşhur sözümüz var. Table. Table deyirik. Table deyəndə nə olur? Gördüyünüz kimi bu sadəcə olaraq burada hecanın açıqlığına xidmət edir. E hərfini açıq hecada bilirik ki, E kimi tələffüz olunur, olduğu kimi tələffüz olunur. Amma İ hərfi sonda nə olar? Düşər. Yəni oxunmayan İ deyirik buna. İndi isə gəlirik F hərfimizə. Bu dediyimiz kimi əlifbanın neçənci hərfidir? 6-cı hərfidir. A, B, C, D, E, F. Yəni 6-cı hərfimizdir. Fight. Döyüş. Fig. Əncir. Fight. Döyüş. Fig. Əncir. Yəni olduğu kimi bildiyimiz kimi bu elə F kimi tələffüz olunur. F kimi tələffüz olunur. İndi isə burada baxırıq G hərfimizə. G hərfimiz yerinə görə C kimi, yerinə görə də G kimi tələffüz olunur. Gym. Gym. Gimnastika. Gym. Gimnastik. Gimnastika. Giraffe. Daha doğrusu Giraffe dedikdə zürafə və vəsairə. Amma frog, qurbağa, fog, duman və vəsairə demək olar ki, necə tələffüz olunur? G kimi. Bunun üçün də dediyimiz kimi hər sözü yerli yerində tələffüzünü əzbərləmək lazımdır ki, bunun ayrıca bir sualı yoxdur ki, niyə C kimi, niyə G kimi tələffüz olunsun. Bəzi hallarda deyilirdi ki, məsəl üçün Y hərfindən sonra və yaxud da İ hərfindən sonra, amma bəzi hallarda dediyimiz kimi bu tam keçərli deyil. Onun üçün də biz G hərfini bəzi sözlərdə G kimi, bəzi sözlərdə də C kimi tələffüz edirik ki, gimnastik, gym, giraffe, geometri və s. Həndəsə, burada isə frog, duman, daha doğrusu qurbağa, fog, duman, get, qəbul etmək, pulsuz əldə etmək və s. kimi buna nümunələr gətirmək olar. Bu isə H hərfimizdir. H hərfimiz elə olduğu kimi H kimi tələffüz olunur. Hen, hot isti. Sonra house, ev, home, ev və s. deyə bilərik. Amma bəzi hallarda da H hərfimiz oxunmur. Buna aid nümunələrimiz aşağıdakı da növbəti səhifəmizdə verilmişdir. Gördüyümüz kimi H-in oxunmadığı sözlər hansılardır? Hour, saat, hour. Hour bilirik, saat müddət mənasında. Honor şərəf, honor şərəf mənasında işlədilir. Və bu sözlərdəki H hərfimiz necə olur? Tələffüz edilmir. Honorable şərəfli olacaq və s. deyə bilərik. L hərfimiz elə olduğu kimi L kimi tələffüz, daha doğrusu üzr istəyirəm, bu I hərfimizdir, böyük I-dır. Bu elə olduğu kimi I və yaxud da I kimi tələffüz oluna bilir. I kimi o zaman tələffüz olunur ki, qapalı hecə olsun. I kimi o zaman tələffüz olunur ki, açıq hecə olsun. Ümumiyyətlə, belə bir qayda var ki, əksər saitlər ingilis dilində açıq hecada əlifbadakı səsini verir, qapalı hecada isə fərqli səslənir. Gördüyümüz kimi ill nə deməkdir? Xəstədir. Qoşalı gəlib. Özündən sonra ümumiyyətlə samit gəlib. Tək və ya da cəm dəxli yoxdur. Yəni tək və ya da qoşa dəxli yoxdur. Əsas odur ki, samit gəlib və ill dedik. Necə olacaq? İ kimi tələffüz olunacaq. Hətta bildiyimiz cansızlara aid olan o əvəzliyində də qapalı hecə olduğuna görə it kimi tələffüz olundu. Amma I, yəni mən mənasında işlədilən əvəzlik elə I kimi də tələffüz olundu. Yəni o da bir sözdür. Bir hərf, bir söz mənasında işlədildi. Və yaxud da ice, məsələn ice, açıq hecadı. I arxada oxunmur, I isə burada necə oxundu? I əlifbadakı səsini vermiş oldu.
C, daha doğrusu I, J. J hərfimizdir bu. J hərfimiz elə C kimi oxunur. Yəni bunun başqa səsi yoxdur. Sadəcə olaraq C kimi oxunur. July. Bu gördüyünüz C. C şərti işarəsidir. July. Və yaxud da Azərbaycan. Jungle Year və s. deyə bilərik. Bu haqda nümunələr gətirmək olar. Kettle. Özür istəyirəm. Bu malqara yox. Bu çaydandır. Çaydan. Çaydandır. Yəni top çaydanı, elektrik çaydanıdır ki, özünü söndürən elektrik çaydanı olur. Kettle nə deməkdir? Çaydan deməkdir. Və biz kettle deyəndə, yəni kimi tələffüz olunacaq elə? Yəni bu bizim K hərfimizə aiddir. K hərfi haqqında danışanda biz necə tələffüz edirik bunu? K kimi tələffüz edirik. Yəni bu haqda bu qədər deyə bilərik ki, bunlar o qədər də çətin olmayan hərflərdir. İndi isə digər sözlərimizə gəlirik. L, yəni L, yəni L-lı olduğu kimi tələffüz olunur. Lily, zambaq, yəni suzanbağı. Lily, zambaq. Necə olacaq? Burada olduğu kimi də tələffüz olunacaq. M, M kimi tələffüz olunur, olduğu kimi tələffüz olunur. Mother, mother, ana, mother, ana. Və yaxud da Britaniya ləhcəsindən mother deyə bilərik. N olduğu kimi tələffüz olunur. Nurse. Nurse. Nədir? Nurse. Tibb bacısı. Nurse. Tibb bacısıdır. P hərfi olduğu kimi P kimi tələffüz olunur. Puppy. Puppy. Lalə. Puppy. Lalə. Q hərfi hələ Q kimi tələffüz olunacaq. Bu adətən demək olar ki, Q, U hərf birləşməsindən ibarət olur. Bunun tək gəlmə forması yoxdur. Quota, quarter, quota və yaxud da quarter. Quarter Amerikan variantıdır, quota Britaniya variantıdır. Quarter dedik, burada arxada R-nın oxunması, yəni boğazda R-nın onun oxunması adətən Amerikanlara aiddir. Amma R-nı silərək quota deyə bilərik. O zaman ki, nə olsun? Britaniya olsun. Quota, quota, quarter. Və s. tələffüz edə bilərik. R olduğu kimi, yəni daha doğrusu bu A hərfimizdir. Q, R. R necə oxunacaq? R kimi oxunacaq. Red. Red, qırmızı. Red, qırmızıdır. Yəni A hərfimiz adı A-dır, amma tələffüzdə elə bizim bildiyimiz R səsini verir. İndi isə gəlirik S. S necə tələffüz olunur? Elə olduğu kimi soup deyirik. Soup, yəni S kimi tələffüz olunur. T necə tələffüz olunacaq? Elə T kimi. Till, dək. U necə tələffüz olunacaq? U kimi və yaxud da A kimi tələffüz olunacaq. Sözlər var ki, orada U kimi, sözlər də var ki, A kimi tələffüz olunur. Bu da xüsusi sözlərdəki bizim onları yadda saxlamamız şərtdir. Yəni, unit, birlik. Unit, birlik və yaxud da bölmə dərsliklərdə olur. Bunlar böyük hərfinə yazılmır, sadəcə olaraq şrift olaraq düşüb. Deyə bilərik ki, unit, bölmə, birlik, uncle, əmi. Uncle, yəni burada A kimi tələffüz olundu, burada isə U kimi tələffüz olundu. Unit, university, uncle, sonra və s. nümunələr gətirmək olar. V hərfi elə olduğu kimi tələffüz olunur. Yəni, very, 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 daha doğrusu çox deməkdir. Əvvəl valiyə yazmışdım, sonra dəyişdiyimə görə tərcüməyətdən çıxıb. Çox deməkdir. Very, çox deməkdir. Onun üçün də nə deyirik? Elə olduğu kimi də bunu tələffüz etmiş oluruq. İndi isə gəlirik W hərfimizə. Necə tələffüz olunur? V, V. Bir növ dodaq V-sı deyə bilərik buna. Wet, very, wet, yəni wet. Bu biraz V-dan, bizim bildiyimiz V-dan fərqlidir. Wet, yəni dodaq V-sı mənasında işlədə bilərik. Wet deyirik, nəm, will, acaq, əcək mənasında işlədilir. Yəni gələcək zamanın şəkilçidir. Və X, X-ray, X-ray, nədir? Röntgen, X-ray, röntgen, X-ray, röntgen. Y hərfimiz Y kimi tələffüz olunur. Yellow, daha doğrusu Y kimi tələffüz olunur. Yellow, sarı. Yellow, sarı.
Sonra yet, hele inşa cümlelerinde, bitmiş cümlelerde işlenilir. Ama söz sonlarında ise iç imitelerse olunur. City, şehir. City, şehir. Ve vesaire bu hakta demek olar. Ve burada Z harfimiz var. Z harfimizi de olduğu kimi Z kimi telaffuz edirik. Zebra, zebra, zebra. Yani zebra, zebra dedik. Zebra. Burada ne oldu? Z kimi telaffuz olundu ama bizim İ harfimiz ise burada uzun İ kimi telaffuz olunmuş oldu. İndi isə gəlirik letter combination deyəndə hərf birləşmələrimizə. Hərf birləşmələrimizdə görürük SH hərf birləşməsi ş səsini verir. Shop, dükan. TSH hərf birləşməmiz nə səsini verəcək? Daha doğrusu burada teach dedik. Teach səsi verəcək. Burada SH daha doğrusu CH hərf birləşməyimiz, üzr istəyirəm. CH hərf birləşməyimiz burada, hərf birləşməyimiz burada teach olacaq. Yəni teach öyrətmək deməkdir. WH hərf birləşməmiz özündən sonra O gələrsə W düşər. Yəni səs olaraq W düşər. Who, kim? Özündən sonra digər hərflər gələrsə bu zaman H düşər. When, nə vaxt? Nə vaxt, nə zaman? Anda, əndə mənasında işlədilir. Sonra C, K hərfləşməsi elə K kimi tələffüz olunur. Chicken, chicken dedik, toyuq. NG hərfləşməyimiz elə NG kimi tələffüz olunur. Thing, thing. Thing, əşya, th. Gördüyünüz bu hərf haqqında, hərf birləşməsi haqqında danışacağıq. TH hərf birləşməsi haqqında. İndi isə gəlirik digər hərf birləşmələrimizdə. NK, think. Elə nk səsin verir. NK səsin verir. Think, fikirləşmək. KN hərf birləşmələrində isə, hərf birləşməsində isə k düşər. Knife, know, bilmək. Knife, bıçaq. O W hərf birləşməmiz isə O səsini verəcək. Low aşağı, low aşağı. R hərf birləşmə, I A hərf birləşməyimiz isə nə səsini verəcək? Teacher, teacher, teacher. Amerika, Britaniya variantında teacher olacaq. Yəni burada bizim R hərfimiz düşəcək. Amma Amerikan variantında isə yuxarıda xırda R hərfi formasında bu yazılır ki, biz bunu burada nə tər tələffüz edirik? Teacher, teacher. Amma ümumilikdə nə olacaq? Teacher. AW hərf birləşməyimiz isə, hərf birləşməmiz isə uzun O səsini verir. Law, law qanun, law qanun. U, R hərf birləşməyimiz boğaz özünün səsini verir. Bu, Rus əlifbasının zısına oxşayan daha doğrusu şərti işarə nurse, nurse. Yəni, boğaz da öz səsini verir. Nurse deyirik. İndi isə iki i hərfimiz uzun i səsini verəcək. Bu haqda danışacağıq. See, see görmək, see görmək. EU hərf birləşməyimiz burada U səsini verir. Europe, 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 Avropa, Europe, Avropa. TH hərf birləşməyimiz S səsini verəcək. Bu pəltək S səsini verəcək. Və bir halda isə Z səsini verəcək. Pəltək Z və yaxud da pəltək D səsini deyə bilərik ki, Amerikan variantında pəltək D səsini verir. Britaniya variantında pəltək Z səsini verir. Hansı hallarda V, hansı hallarda S səsini verəcək? O zaman ki, sözlər xüsusi mənaya malik olan sözlərimiz var ki, bunlar adətən isimlər və yaxud da feillər olan sözlərimizdir. Və yaxud da əsas nitq səsi deyək. Əsas nitq səsi olan sözlərimiz bu şərti işarəni verəcək. Think, thought, fikir, think. Amma that, these, those və vesaire deyə bilərik. These, those. Konkret D hərfi deyil, amma D ilə Z-nın qarşı olaraq pəltək Z səsini verəcək. That, these, those.
The same, the same, the same. Same xüsus mənası var, amma the-nin xüsus mənası olmadığına görə the same deyirik. Burada indi isə baxırıq, üzr istəyirəm, bu biz the same olacaq. The same, yəni eyni mənasında the burada nə tələffüz olunacaq? The kimi, pəltək the kimi. Amma dediyimiz kimi başqa sözlər olsaydı, think sözü olsaydı, yuxarıda yazdığımız kimi th səsini verəcəkdi pəltək th səsini. Think, think və s. deyə bilərik. IE hərf birləşməmiz, IE hərf birləşməmiz uzun hərf birləşməmiz uzun i səsini verəcək. Yəni t dəniz sözümüz var ki, məsələn, sea, yəni necə tələffüz olunur? Sea uzun i kimi tələffüz olunacaq. Yəni sea deyək buna, uzun i səsini verəcək. Buna aid bir neçə nümunəmiz var. Bununla da dərsimizi yekunlaşdıracağıq. Deyirik, think about that problem. Think about that problem. O problem haqqında düşün. I don't know anything about that knife. I don't know anything about that knife. O bıçaq haqqında mən heç nə bilmirəm. My uncle works at university. Mənim əmim universitetdə işləyir. Burada baxırıq. Alice takes a ball and throws it at the wall. Alisa topu götürür və onu divara vurur, divara atır. Smith thinks about that thinker. Smith sözündəki th hərfi birləşməmiz necə səslənəcək? T kimi səslənəcək. Smith thinks about that thinker. Smith o alim haqqında düşünür. Thomas loves the laws. Thomas loves the laws. Nə deyir? Thomas qanunları sevir. Bugünkü dərsimiz haqqında bu qədər. Dinlədiyinizə görə bir daha təşəkkür edirəm. Abunə olmağı da unutmayın. Sağ olun.